Salam Rəvan. Necəsən Rəvan? Rəvan, özünü məktəbini təqdim edə görə hansı məktəbdə oxuyursan? Neçə sinifdə oxuyursan? Mən Məsəzir Ələvvad adına bir sayılı tam orta məktəbin 6 sinif şagirdi. Rəvan, necə şagirdsən, necə oxuyursan, dərslərini necə oxuyursan oğlum? Dərslərimdə yaxşı oxuyuram, hər gündə yaxşı qiymətlər alıram. Rəvan, eşitdiyimə görə sənin gözəl səsin var. İndi təbii ki, biz onu dinləyəcək bir mətn olsa. Mən sənə sual vermək istəyirəm, necə olur ki, səndə musiqiyə belə bir həvəs oyandı, maraq oyandı? Mən 5-ci sinifdə əslində musiqi dərsini sevmirdim. Online dərslərə girmək istəmirdim, yəni musiqini sevmədiyimə görə. Ancaq daha sonra Şifə müəllimənin yəni gözəl musiqiləri ilə musiqiyə həvəsim artdı, mən də oxumağa cəhd göstərdim. Rəvan, de görün mənə, bax bu musiqiyə ki, belə səndə həvəs maraq var, bu daim olacaq, davam etdirmək məqsədin fikrin varmı, yoxsa başqa bir sahəni seçmək istəyirsən? Əslində, mən musiqini bir hobi kimi xoşdurəm, evdə boş vaxtlarımda musiqi ilə məşğul oluram bəzən. Ancaq böyüyəndə mən Neft Akademiyası İnstitutu bitirdikdən sonra Neft Akademiyasına gəldim. İnşallah, inşallah. Allah ağzına çatırsın. Rəvan, çox gözəl. Sonra, Rəvan, mən səndən çox xahiş edərdim. Yəqin ki, dinləyicilərimiz üçün də xoş olardı bu. Sən bizə bir mahnı ifa edərdin. Eşitdiyimə görə Xudaya təsəvvürsən, çox gözəl məharətlə ifa edirsən. Mən dinləmişəm də onu, amma mən çox istərdim ki, sən bugün bu görüşümüzdə sən o Xudaya təsəvvüründən bir bənd bizə ifa edəsən, sən bilirsən Xudayar təsnifi necə yaranıb, o halda nə deyə bilərsən? Xudayar təsnifini məktəbimizin, yəni Əlavə Vahid adına olan məktəbimizdə, yəni Əlavə Vahidin qəzəli əslində o. İnsanlar onu, yəni bəzi müğənnilər onu üstünə bəzi sözlər əlavə edərək onu musiqiyə çevirdi. Hətta şəhid Xudayar Yusifzadə də bunu cəbhədə ifa etmişdi. Bəli. Şəhər Xudayar Yusifzadənin adını çəkdir Rəvan. Doğrudan da, həqiqətən də o, 2-ci Qarabağ müharibəsində doğrudan da bu mahnını sevərəkdən oxumuşdu və vətən yaxşıdır musiqisin. Bu, bilirsən ki, xalq artistimiz bu yaxınlarda dünyasını dəyişdi. Böyük ustad sənətkarımız Əlbaba Məmmədovun ruhu şad olsun. Allah rəhmət eləsin. Əlbaba Məmmədovun və adını çəkdiyin kimi Əliağa Vahidin qəzəli əsasının belə şeir əsasında yazmışdır. Vətən yaxşıdır şeir əsasında yazmışdır. Və çox müğənnilər bunu ifa etmişdir bu mahnını. Amma lakin mən də belə deyərdim ki, doğrudan da həqiqətən də sən dediyinə şərik olaraq demək istəyirəm ki, Xudayar Yusifzadə bu təsnifi doğrudan da gözəl məharətlə ifa etmişdir və 2-ci Qarabağ müharibəsinin, necə deyərlər, simvoluna çevrilmişdir. Məktəblərimizdə, orta məktəblərdə, digər musiqi məktəblərində də tələbələr ifa edirlər bu musiqini. Artıq bu musiqi xalqımızın dillər əzbərinə çevrilmişdir. Sən də bu musiqini özünə məxsus oxumuşsan eşitdiyimə görə. Mən indi səndən xahiş edirəm, bir balaca bizə, bir ağızda olsa Xudaya təsifindən zümzümə elə. Mənə gəl ki, tamaşaçılarımızın da çox ürəyincə olar. Buyur, Rəvan. Dumanlı dağların başında durdum, dumanla özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumanla özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında dastana döndü, dastana döndü. Çox sağ ol Rəvan, səsinə qüvvət. Mən də sənə təhsildə,
elmdə, həyatda, bilik yollarında bol-bol uğurlar diləyirəm. Arzu edirəm ki, sənin uğurların bol olsun. Mən inanıram ki, sənin kimi bizim gənclərimiz, belə deyərdim mən, həqiqətən də əsl şəxsiyyət kimi formalaşırlar və mən inanıram ki, sən də gələcəkdə öz sevib seçdiyin bir sahəni belə deyir, yerlənəcəksən o sahəyə və bugün Xudayar Yusufzadə bizim Azərbaycanımızın iki doğulu şəhid balamız Xudayar Yusufzadənin təsnifini ifa etdin. Xudayar təsnifi artıq almışdı o. Səsin də var, mən görürəm, sənin musiqi marağın da var. Ancaq özün neft sahəsini seçmişsən. İnşallah arzularına çatarsan, mən sənə bu yolda uğurlar, bol-bol uğur arzulayıram. Hər zaman uğur qismətin olsun və biz böyüklər, belə deyək də, biz böyüklər siz gənclərlə qürur duyuruq, fəxr edirik. Mən çox şad oldum bugün səninlə görüşümlə, məmnun oldum. Mən sənə təşəkkürümü bildirirəm və sənə dərslərində uğurlar arzulayıram və bayramın mübarək olsun deyirəm. Nuruz bayramını da təbrik edirəm. Rəvan, sağ ol. Yeni görüşlərdə görüşərik inşallah. Çox sağ olun. Mən də burdan bütün Azərbaycan xalqını Nuruz bayramı münasibəti ilə təbrik edirəm. Sağ olun.